Fermi ilə bərabər düzətili ilə də məşğuluq. 40 günlük bura öləyirlər, 2 kilo yarım, 2 kilo 3 var çəkidə. Kəsimlə, qanunlu halal kəsimlə satışı, diri satışı mövcuddur. İstəyənlər videoda qoyduğum nömrəyə zəng edib maraqlana bilərlər. Tam müasir yemləmi ilə, aparatlarla yemlər özümüzdə hazırlanır. Bütün növ vitaminlər, tərkiblər qaydasındadır. Heç bir əlavə maddə istifadə olunmur. Diri satışlarda mövcuddur.